Salam, hörmətli izləyicilər, xoş gəliriz sizlərə. Bugünkü mövzumuz sizlerle olacaq. Instagramda necə pul qazana bilərik və yaxud Instagramdan pul qazanmağın qızıl qaydaları. İndiki zamanda hər kəs e, sərbəst işləmək istəyir, yəni evdən oturaraq öz işlərini görmək istəyir və planlı şəkildə görmək istəyir. Rutin olaraq saat 8-dən 5-ə və 9-dan 16-ya belə də şirkətlərdə işləmək istəmir. Və bunun həll yolu bu videodadır. Bizim sloqanımız var. Yəqin ki, Instagramdan da bizi izləyirsiniz. Sloqanımız bir pozitivdir. Bir öncə onu deyim ki, siz əgər pul qazanmaq istəyirsinizsə, o deməkdir ki, biz bir biznes qurmaq istəyirik və burada bir market kimi düşünək və biz öz brendimizi yaratmalıyıq. İlk öncə hansı sahəni sevirsiniz siz və ya xoh hər hansısa bir sahə marağınız varsa, ilk öncə o sahə üzrə araşdırmalar edin. Çoxlu kitablar oxuyun, internetdən YouTube-dan, Google-dan və digər sosial şəbəkələrdən axtarışlar edirəm. Məsələn, sosial media ola bilər, fitness treneri ola bilər. İstənilən bir sahəni seçə bilərsiniz. Və siz o sahə üzrə müəyyən bir səviyyəyə, müəyyən bir bilik səviyyəsinə gəlib çatdıqdan sonra isə siz özünüz üçün bir e, brend yarada bilərsiniz. Məsələn, mən özüm üçün yaratdığım bir brend kimi. Daha sonra isə paylaşımlar etməyə başlamalısınız. Yəni paylaşımlar o demək deyil ki, mən hər gün şəkil paylaşım, video paylaşım, reels paylaşım və izləyiciləri qəbul edim. Bu belə bir termin yoxdur. İlk öncə siz e, mövzular axtarmalısınız. Məsələn, fitness treynərsə bu mövzuları axtarmalısınız ki, insanlar daha çox hansı sualları cavab axtarırlar. E, gün ərzində neçə dəfə idman etməkdir, həftə ərzində, ay ərzində neçə dəfə idman etməkdir. Və belə nümunə sualları mən e, sizə söylədim. Amma ola bilər ki, başqa suallar da ola bilər və siz o suallara cavab tapmalısınız. Və siz paylaşdığımız postlarda həmin suallara cavabı tapıb izləyicilərə Belə deyək, bu post vasitəsilə onu çatdırmalısınız və izləyicilər artıq bilməlidir ki, X nömrəli bir müəllim falan mövzularla da paylaşım eləyir. Məsələn, gün ərzində hansı yeməklərdən istifadə etmək olar, gün ərzində hansı isinmə hərəkətləri, hansı idman növlərindən etmək olar. Yəni bu mövzuları sizə çatdırır. Daha sonra siz gündəlik olaraq və yaxud həftədə ən azı 3 dəfə paylaşım etdikdə, artıq izləyicilər bilir ki, aha, bu səhifə, bu brend sahibi Həftənə 1, 3, 5-ci günləri və ya xo, həftədə 3 dəfə paylaşım edir. Və siz o paylaşımları hekayə bölməsi vasitəsilə, story bölməsi vasitəsilə izləyiciyə çatdıra bilərsiniz ki, məsələn, mən bu gün saat 5-də və ya xo, sabah saat 6-da paylaşım edəcəm. Artıq izləyicilər məlumatlı olur və o izləyici harda olursa olsun, artıq özündə qeyd edir ki, mən sabah saat 6-da bu müəllimin məsələn yeni reels-ini izləyəcəm. Daha sonra isə Nəyin bir izləyici auditoriyasına sahib olduqdan sonra isə şirkətlər artıq sizə sizinlə ünsiyyətə keçəcək və bununla sizlərə hansısa bir markanın reklamını təklif edəcəklər və yaxud hansısa məhsul qarşılığında onların şirkətini reklam etməyi istəyəcək. Və müəyyənə qədər izləyici auditoriyamız genişlənəcək. Həm o reklam şirkətindən sizə izləyicilər gələcək, həm də sizin öz izləyiciləriniz artacaq. Yəni videolarınız artıq kəşf edəcə düşəcək. Və bununla siz artıq asanlıqla demeyim, yəni Çəkdiyiniz əziyyətlə siz pul qazanacaqsınız. Yəni bu da pul qazanmağın qızıl qaydalarından biridir. Yəni əziyyət çəkmək lazımdır. Yəni mən oturduğum yerdə videolar hazırlayın, aha, tezliklə kəşfiyyatda düşün və çoxlu izləyici əldə edin, çoxlu pul qazanın, belə bir termin yoxdur. Əsl olar olsun ki, ə, bəzi insanlar video çəkməyi xatırlan və insanları belə deyək, aldadırlar ki, 3 reel çəkəndən və yaxud 1 ay reel çəkəndən sən pul qazanarsan, belə bir termin yoxdur. Yəni ən azı 3 ay, 6 ay, 1 il ərzində siz ərzaç çəkməlisiniz, mövzular tapmalısınız, mövzular ətrafında geniş danışmalısınız, digər insanlardan da informasiyalar qəbul etməlisiniz. Çünki sizin ola bilər ki, oxuduğunuz başqa cür başa düşülür, amma digər insanların oxudukları başqa cür başa düşülür. Və bir növ siz bu brendinqi yaratmaq üçün sizə məsləhət görərdim mən ki, Qızıl qaydalardan biri odur ki, siz əsasən psixologiyadan anlayışınız olmalıdır, marketinqdən anlayışınız ol olmalıdır ki, siz bunları bilməlisiniz. Yəni bunlar hamısı bir-birinə sıx əlaqəlidir. Və sosial mediyalardan da, yəni rillərin hazırlanmasıdır, koverlərin hazırlanmasıdır, şəkillərin hazırlanmasıdır, videolara giriş, çıxışların hazırlanması, yəni bunlar hamısı birlikdə kompakt olaraq sıx əlaqəlidir. Yəni siz bunları diqqət yetirməlisiniz ki, yəni izləyicilər üçün maraqlı olsun. Yəni gəlib profi şəklinə baxanda və yaxud profildəki kover belə deyə şəkillərə baxanda videoları və yaxşı şəkillərə. Onlarca maraqlı olsun, yəni sıxıcı, bezdirici olmasın. Yəni bir növbə özünüz də öz səhifənizi bir gözdən keçirin. Görün sizə üçün sıxıcıdırmı? Əgər sizə üçün maraqlıdırsa, o deməkdir ki, yəni ən azı bir 30-50% izləyici auditoriyasında sizin səhifəniz maraqlıdır. Ümid edirəm ki, bu post sizlər üçün faydalı oldu və bəlkə də bəzi insanlara bu bir motivə oldu ki, onlar da öz brendinqlərini yaratsınlar və yeni işlərə başlasınlar və demək olar ki, bu standart 8-dən 5-ə, 9-dan 6-ya olan işlərdən belə də canlarını qurtarsın və öz işlərini qursunlar, istedikləri vaxtda dursunlar, istedikləri videoları hazırlasınlar. Bir növ e, konfort rahatçılığı tapacaqlar. Əgər bu video sizlər üçün maraqlı oldusa, videonu bəyənməyi, şərh yazmağı və kanala abunə olmağı unutmayın. Mən bilirəm ki, hər kəsin sualları var. Əgər hansı-hansısa bir sualınız varsa və yaxud hər hansı bir sual haqqında geniş bir video hazırlamağı istəyirsə, zəhmət olmasa rəy bölməsində həmən sualları yaza bilərsiniz və yaxud Instagram-dan, WhatsApp üzərindən mənə geri dönüş edə bilərsiniz ki, məsələn, bu məsələn bu mövzu haqqında geniş bir video hazırlasaz, biz də izləyərdik və suallarınıza cavab tapadık. İzlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.